بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما وأصلح لنا شأننا كله ولا تكلنا إلى أنفسنا طرفة عين. Değerli, kıymetli kardeşler, alemlerin Rabbi olan Allah'a sonsuz hamd senalar olsun. Onun sonuncu peygamberi Muhammed sallallahu aleyhi ve selleme, onun ailesine, sahabelerine, ehli beytine ve kıyamet gününe dek onlara güzel şekilde tabi olanlara Allah'ın salavatı, salamı, hayır duası, bereketi olsun. Değerli kardeşler, Allah Teala'nın müvaffakiyeti, onun yardımı ve kömeklici ile büyük hadis alimi Hafiz En-Nevavi Rahimahullah'ın 40 hadis kitabını okumağa devam edirik. Görkemli alim Şeyh Allame Abdülmuhsin El-Abbad, Allah Teala onu korusun, ve Şeyh Allame Salih İbni Fawzan El-Fawzan, Allah Teala onu korusun, şerhi izahı ile. Bugün biz 40 hadisten 15. hadise başlayırıq. Hadis ilmində müminlərin əmiri Allah Resulü Muhammed sallallahu aleyhi ve sellemden en çok hadis rivayet etmiş Ebu Hureyra'dan, Abdurrahman İbn Sakhr Eddevsi'den, Allah Teala ondan razı olsun, rivayet olan hadis. Allah Resulü Muhammed sallallahu aleyhi ve sellem demiştir: Men kana yu'minu billahi vel yevmil ahiri feliyekul hayran ev liyasmut. Kim Allah'a ve ahiret gününe inanırsa ya hayır danışsın ya da sussun. Ve men kana yu'minu billahi vel yevmil ahiri felyukrim dayfehu. Kim Allah'a ve ahiret gününe inanırsa konağına ikram etsin, onu güzel şekilde karşılasın. وَمَنْ كَانَ يُؤْمِنُ بِاللّٰهِ وَالْيَوْمِ الْآخِرِ فَلْيُكْرِمْ ضَيْفَهُ. Kim Allah'a ve ahiret gününe inanırsa komşusuna eziyet vermesin. Değerli cemaat, bu hadis İmam Bukhari ve İmam Müslim, Allah Teala her iki şeyhe rahmet eylesin, rivayet olunmuştur. Hadiste imanın hususiyetleri qeyd olunmuştur. Ehli sünne vel cemaate göre imanın hususiyetleri, onun çoxlu şöbeleri vardır. İman heç de bütün vahid bir şey değil. Onun hususiyetleri var, onun şöbeleri var, onu artıran emeller var, onu naqisləşdirib zəiflədən əməllər var. İmanın əsasları vardır. Bu, əhl-i sünnə vəl cəmaatın imana verdiyi tərifdir. İman, qəlbdə inanıb etiqad etmək, dildə söyləyib təsdiqləmək, əməllərdə göstərib izhar etmək deməkdir. İmanın 6 əsası vardır. Allaha iman gətirmək, onun mələklərinə iman gətirmək, onun peyğəmbərlərinə iman gətirmək, onun kitablarına iman gətirmək, ahirət gününə iman gətirmək, qədərin xeyrinə və şərrinə iman gətirmək. İman gətirmək yəni inanmaq, təsdiqləyib doğrulamaq. İman hədisdə gəlir 70 və bir neçə şöbədən ibarətdir. İmanın ən uca şöbəsi La ilahe illallah kəlməsidir. Ən aşağı, ən zəif şöbəsi isə insanlara əziyyət verən bir şeyi götürüb yoldan kənara qoymaqdır. Həyalı, abırlı olmaq imandan bir şöbədir. Bu hədisdə imanın xüsusiyyətlərindən və şöbələrindən 3 dənəsi gəlmişdir. İman xeyir, yaxşı, salih əməllər etməklə artır, güclənir, yerilənir, çoxalır. Asiliklər və günahlar etmək isə zəifləyir, naqisləşir, köhnəlir.
Dəyərli cəmaat, iman dil ilə söyləmək, qəlb ilə inanıb etiqad etmək, üzvlər ilə əməl etməkdir. İnsanın əməlləri, istər qəlbi əməllər olsun, Allah Taaladan qorxmaq, Allahu Taalaya məhəbbət, Allah yanında olan nemətləri arzulayıb istəmək. Bunlar qəlb əməlləridir. Həmçinin niyyət etmək də qəlb əməlləridir. İstər əməllər qəlb əməlləri olsun, istər üzvlərlə olan əməllər olsun. Namaz qılmaq, həc ümrə etmək, sədəqə vermək və digərləri. Bütün bunların hamısı imanın həqiqətidir, özüdür, imana daxildir. Və hədisdə bunlar bəyan olub, açıqlanmışdır. Allah Rasulü Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, kim Allaha və ahirət gününə inanırsa, dəyərli cəmaat, Allaha inanmaq imanın əslidir. İmanın təməlidir. Allaha inanmaq. Ahirət gününə inanmaq, yəni qiyamət gününə inanmaq deməkdir. Öldükdən sonra dirilməyə inanmaq deməkdir. Həqiqətən də kim ahirətə inanırsa, öldükdən sonra dirilməyə inanırsa, o şəxs artıq ahirət üçün, öldükdən sonra diriləcəyi haqqı hesab günü üçün hazırlıq görər. Ona görə ki, ahirətə inanmaq, öldükdən sonra dirilməyə iman gətirmək, qiyamət gününə inanmaq, yəni o gün üçün hazırlıq görmək deməkdir. Yoxsa mücərrəd dillə söyləmək kifayət deyil. Axı, öyrəndik, iman əməl tələb edirsən mən. Ahirət gününə inanmaq, yəni ahirət günü üçün hazırlıq görmək. Öldükdən sonra dirilməyə inanmaq, yəni öldükdən sonra diriləcəyin haqq hesab günü üçün hazırlıq görmək. Mücərrəd təkcə dil ilə inanmaq, amma onun üçün heç bir hazırlıq görməmək insana faydası yoxdur. Ləbuddur ki, insan öldükdən sonra həyata hazırlıqlar görsün, salih əməllər etməklə, çoxlu xeyir, yaxşı işlər görsün, günah və pis əməllərdən çəkinib, Allahdan bağışlanma istəyib, ona tövbə etsin. Ölüm ona gəlməmişdən qabaq. Səhabə gəlir, deyir, ya Rasulallah, mən sənin yanında olanda rahat və xoşbəxt olam, sevinc içərisində olam. Amma elə ki, səndən ayrılıb gəlləm ailəmin yanına, yaxud dünyanın yanına hüzünlənib kədərlənirəm. Fikirləşirəm ki, sən öldükdən sonra yaxşı, ən uca məqamda olacaqsan. Mən isə Allah bilir harada olacam. Allah Rasulü Muhammed sallallahu aleyhi və sələm buyurur ki, kişi sevdiyi ilə bərabər olacaqdır. Kişi sevdiyi ilə bərabər olacaqdır. Qəlbi əməllərdir sevmək. Allaha sevgi, sonra gəlir Rasul sallallahu aleyhi və sələmə sevgi, sonra atıya anıya olan sevgi. Qəlbi əməllərdir. Kişi gəlir, sual verir, ya Rasulallah, qiyamət gününə vaxtdır. Bu vaxt namaz üçün iqamə verilir. Çöldən bir nəfər kişi, bədəvi, gəlir, girir cəmaatın içərisinə, bəhtəndən sual verir. Ya Rasulallah, qiyamət gününə vaxtdır, hansı tarixdədir? Bu vaxt namaz üçün iqamə oxunur, Allah Rasulü sallallahu aleyhi və səlləm namaz qıldırır cəmaata, namaz qurtarandan sonra deyir, qiyamət günü haqqında sual verən hanı? Kim idi o sualı verən? Kişidir, mən ya Rasulallah. Allah Rasulü sallallahu aleyhi və səlləm deyir ki, nə hazırlamısan qiyamət günü üçün? Nə hazırlıqlar görmüsən? O da deyir ki, namaz qılma, oruç tutmaqla çox da hazırlıq görməmişəm. Bu hədis onu göstərir ki, insan gərək ölüm xatırlananda, ahirət, qiyamət xatırlananda ona hazırlaşmaq, onun üçün tədarik görmək yadına düşsün. Bax, burada ahirətə iman gətirməyin, Allaha iman gətirməklə yanaşı zikr olunmağının mənasıdır. Allaha iman gətirmək əsildir, əsasdır. Ahirətə iman gətirmək isə imanın baxmayaraq 5-ci əsasıdır. Öldükdən sonraki həyata hazırlıq deməkdir. Yoxsa imanın əsasları hamımızın bildiyi kimi 6 dənədir. Cəbrail hədisində Allah Rasulü Muhammed sallallahu aleyhi və səlləm söyləyir,
Bir vaxt ki Cəbrail əleyhissalam insan surətində gəlir Allah nəbisi sallallahu aleyhi və səlləmin yanına deyir ki, ey Muhammed, xəbər ver mənə görüm iman nə deməkdir? Allah nəbisi Muhammed sallallahu aleyhi və səlləm deyir ki, iman yəni Allaha inanmaq, onun kitablarına inanmaq, onun peyğəmbərlərinə inanmaq, onun mələklərinə inanmaq, ahirət gününə inanmaq, qədərin xeyrinə və şərinə iman gətirmək. Lakin ahirətə imanın, Allaha imanla yanaşı ikisinin yan yana zikr olunması işin nə qədər vacib, mühüm olduğunu vurğulamaq üçündür. Allah Rasulü s.ə.v. ki, o üç dənə əməl qeyd etdi. Ya xeyir danış, ya sus, qonağına yaxşı qarşıla, bir də qonşuna əziyyət vermə. Yəni, bu üç əməl nə qədər fərz, vacib bir əməldir ki, nə qədər üzərində ciddi dayanılacaq bir əməldir ki, Allaha imandan sonra ahirətə imanı zikir etdi. İnsanlar buna fikir versinlər, bunun üçün üzərində dayanıb hazırlıqlar görsünlər. Dəyərli cəmaat, ilk qeyd etdi ki, insan ya xeyir danışsın, ya da susub lan olsun. Həqiqətən də Allaha inanan və ahirət gününə inanan şəxs yaxşı sözlər söyləməklə, gözəl faydalı kəlamlar danışmaqla onun üçün hazırlıq görür. Yaxud da susub danışmaması elə ahirət üçün hazırlıqdan sayılır. Allah Taala insanda bu dili yaratmışdır. İnsanı yaratmış və ona danışıq qabiliyyətini vermişdir. Ona danışıq, nitq qabiliyyətini vermişdir. Bu da Allah Taalanın bizə olan nemətidir. Allah Taala buyurur ki, Ar-Rahman, mərhəmətli olan Allah, xalqal insan, insanı yaratdı, və alləməhul bəyən. Ər-Rahman, alləməl-Qur'an, mərhəmətli olan Allah, Qur'anı öyrətdi, xalqal insan, insanı yaratdı, və alləməhul bəyən. Və ona danışmağı öyrətdi. Sənə bu danışmağı, bu nitqi, aləmlərin Rəbbi olan Allah Taala verib, o öyrətmişdir. Allah Taala digər canlılar kimi heyvanlar, bitkilər, digər canlılar kimi insanı dilsiz, ağılsız etmədi. Yəni, onu lal, onu dinməz, onu susqun etmədi. Əksinə, ona danışmağı öyrətdi və danışmaq və kəlam sifəti və natiqlik tərifə layiq olan xüsusiyyətdir. Yəni, danışan insan daha kamil insandır, yoxsa lal insan, danışan insan. Görən insan daha kamil, tam mükəmməl insandır, yoxsa kör görməyən, əlbəttə görən. Danışmaq, natiqli, gözəl danışıq qabiliyyəti, dəyərli qardaşlarım, bunlar tam və kamillik xüsusiyyətidir. Allah Taala da insanı, وَلَقَدْ خَلَقْنَا الْاِنْسَانَ فِي اَحْسَنِ تَقْوِيمٍ Biz insanı ən gözəl biçimdə yarattıq. Həmin o gözəl biçimdə yaradılmağının əlamətlərindən biri də onun danışmağıdır. Bu dil, dəyərli qardaşlarım, həcmcə kiçik olmağına baxmayaraq, olduqca təhlükəli bir silahdır. Bu silahın iki üzü var. Bu silahın iki iti üzü var. Özü iti və kəskin. Xeyrə işlətsən, sənə xeyir gətirəcək. Bu dili xeyrə hərəkət etdirsən, xeyrə danışsan, xeyrə işlətsən, sənə xeyir gətirəcək. Sənə meyvəsi, faydası, bəhrəsi olacaq. Amma əgər bu dili hərəkət etdirəndə şərə hərəkət etdirsən, şər danışsan, şər söyləsən, həqiqətən də bu dil sənə şər, sənə günah gətirəcəkdir. Bütün bu xeyir və şər, yəni qarşına xeyrin, savabın çıxması, yaxud da günahın, şərrin çıxması dildən asılıdır. Dil yeganə üzvdür ki, orada orta yol yoxdur. Hərəkət eləyəndə ya xeyir danışır, yaxud da xeyrə aparan, yekündə xeyir olacaq sözlər söylür, ya da şər danışır, yaxud da nəticədə sonda şərə aparacaq söz söyləyir. Ona görə Allah Subhanahu və Teala bu dilin nə qədər əhəmiyyətli olduğu üçün, yəni kəlamın, danışığın nə qədər əhəmiyyətli olduğunu bizə bildirmək üçün əməlləri yazan iki dənə mələk təyin edib. Yəni bu söz danışmaq, bu kəlam söyləmək, bu dilin dəvərməsi, yəni gözün açılıb yumulması kimi deyil. Yaxud da qolun
qaldırıb yendirmək kimi deyil, ayağın gedib gəlməsi kimi deyil bu dilin hərəkət eləməsi. Digər üzvlərin hərəkət eləməsi kimi deyil. Allah Taala məhz dilin hərəkəti üçün iki dənə hər bir insana mələk təyin edib. Biri sağda əyləşir, biri solda əyləşir. Allah Subhanahu Taala buyurur ki: "İz yetelaqqal mutelaqqiyani anil yemini ve anil şimali qa'id." İki dənə mələk var. Biri sağda əyləşir, biri solda əyləşir. "Ma yelfizu min qawlin illa ladayhi raqibun atid." Bu iki mələk İnsanın ağzından nə çıxır, onları yazır. Nə danışır, onları yazır. Baxın, demədi ha, insan nəyə baxır, onu yazır. İnsan nəyə eşidir, onu yazır. Məhz bu iki mələyin vəzifəsi dildən çıxan sözləri yazmaqdır. Xeyir olan kimi dərhal yazır. Şər olan kimi isə Allah subhanahu aleyhi möhlət verir. Bəlkə bu şərdən, bu günahdan tövbə elədi. Bəlkə bu danışığa son qoydu. Gözləyir. Hətta gündüz danışan tövbə eləsin deyə axşama qədər gözləyir mələklər. Gecə danışan şər günah səhərə qədər mələklər gözləyir və tövbə eləsə artıq o yazılmır. Amma əgər tövbə eləməsə və ısrar eləsə, qayıtmasa bu sözü söyləməkdən, belə danışma, belə söz söyləmək olmaz, lazımdır, tövbə elə, yenə dıdığım dıdıqdır deyirsə, mələklər onu yazılmır. Əziz qardaşlar, ona görə də kəlmələrimizə fikir vermək lazımdır. Nə danışırıqsa qeyd olunur. Nə söz söylüyüksə qeyd olunur. Ömər ibn Abdüləziz Rahimahullahın gözəl bir sözü var. Deyir ki, insan bilsə ki, danışmaqda onun üçün savab yaxud da günah var, onun susmağı çoxalar, danışığı isə azalar. Bu dil hər şey yazılır. Yəni, danışanda ya savab qazanasan, ya günah qazanasan. İnsan bunu haqqı ilə bilsə, onun danışmağı azalar, susmağı isə çoxalar. Necə ki, İmam Əhməd Rahiməğullah çox susan, az danışan bir adam idi. Çox susan, az danışan bir adam idi. Dəyərli qardaşlarım, ona görə də sözlərimiz yazılır, qeyd olunur mələklər tərəfindən və çalışaqın ki, itayət, ibadət, gözəl sözlər yazılsın bizim üçün. Asili və günahkar şər sözlər yazılmasın. Bu ayədə demək, Qaf surəsinin 17-18-ci ayədə bütün sözlər, yəni qulun söylədiyi bütün sözlər yazılır. Yəni təkcə ibadət, yəni savab, yaxud da asili günah sözləri, adi sözlər də yazılır. Məsələn, getdim, gəldim, içdim, otur, hər şey yazılır. Məsələn, elə söz var ki, orada nə savab yoxdur, nə günah, onlar da yazılır. Hətta inilti belə yazılır. Hətta insanın xəstələrində iniltisi belə yazılır. Yazılır və demək, sayılacaq qiyamət günü sənin üçün. Bir-bir sənin üçün sayılacaq. Əgər xeyir varsa, xeyir danışmışsan, savab, mükafat, bəhrəsin görəsən, amma Allah qorusun, şər danışmışsansa, cəza, ağırlı, acılı, şiddətli, cəzalanma və şər çıxacaq qarşına. Allah qorusun, insanda olan bu dil nə qədər təhlükəlidir. Hər gün səhər-səhər bütün üzvlər Allaha dildən şikayət edirlər. Ya Rabbi, bu dindən sənə şikayət edirik. Bu dil yaxşı danışsın. Bu dil xeyir söyləsin. Yoxsa ki, pis danışanda, şər danışanda nə gəlirsə bizim başımıza gəlir. İnsan dillə söylüyür, dilə heç nə olmur. Heç kim dili kəsmir. O dil səbəbi ilə ya gözə yumruq gəlir, ya ayağa təpik gəlir. Aydındır, dil var, kəsər başı. Dil var, kəstirər savaşı. Dil var ki, o danışıq səbəbi ilə adamın başını kəsərlər. Və dil var ki, o danışıq səbəbi ilə müharibə hər şey dayanır. Buna görə hər sözü danışmaq olmaz. Hər sözü də hamı danışa bilməz. Likulli məqamin məqam. Hər sözün öz yeri var. Ola bilsin, o söz haqdır, amma hər yerdə danışılmaz. Hər sözün öz yeri var. Və hər və likulli meydan rical və hər sahənin də öz kişisi var. Ola bilsin ki, o söz haqdır, amma sən desin, səndən götürülməz. Düzgün olmaz. Əhli onu söyləyib deməlidir. Və Muaz radiyallahu anhuya Peyğəmbər sallallahu əleyhi və səlləm ki, ey Muaz, sənə bütün xeyirlərə çatmağın, nail olmağın yolun söyləyimmi? Deyir, bəli ya Rasulallah, Peyğəmbər sallallahu əleyhi və səlləm dilin çıxardır, əli ilə tutur, deyir, buna ağalıq elə. Bu dilə ağalıq elə. Ya Rasulallah,
Bəyən biz hər danışığımızdan haqqı hesab olunub sorğu-sual olacağıq. Allah Resulü Muhammed s.ə.v. deyir ki, anan səni itirməklə ağlar günə qalsın, ey Muaz. İnsanların bəyən cəhənnəmdə üzü üstə sürünmələrinə səbəb, yaxud da cəhənnəmə atılmalarına səbəb dili ilə söylədikləri kəlmələr deyilmi? İnsan bir söz söyləyər, sözə fikir əhəmiyyət verməz. Amma o söz səbəbilə 70 il cəhənnəmdə yanar. Ona görə, əziz qardaşlar, gərək müvəqqəti həyatımızda, fani həyatımızda danışıqlarımız gözəl olsun. Allah sənə bərəkət versin. Allah sənə xeyirlə mükafatlandırsın. İndi burada keçəcəyik. Yəni, gözəl sözlər nədir? Onlara keçəcəyik. Allah Resulü Muhammed s.ə.v. buyurur ki, kim Allaha və ahirət günə inanırsa, ya xeyir danışsın. Allah Teala bu ki, وَقُولُوا قَوْلًا سَد۪يدًا Danışanda doğru söz danışan. وَقُولُوا لِلنَّاسِ حُسْنًا İnsanlara gözəl sözlər söyləyir. Gözəl kəlmələr, məsələn, Allahı zikr edəmək. Allahı xatırlayıb edə salmaq. Xeyirli sözlərdir bunlar. Subhanallah, elhamdülillah, la ilahe illallah, Allahu akbar, la havle ve la quvvete illa billah, sallallahu aleyhi ve sellem, Allahümme salli ve sellem ala nebiyyina Muhammed, estağfirullah, estağfirullah ve etubu ileyh, Rabbi gfirli, la ilahe illa ente subhaneke inni kuntu minel zalimin, hasbi Allahu ve ni'mel vekil ve diğer zikirler. Bunlar hamısı güzel sözdür. Gözəl sözlərində ən yaxşısı Qur'an-ı Kerim oxumaqdır. Allahın kəlimələrini oxumaq. Allah da o Qur'anı danışır. Qur'an Allahın kəlamlarıdır. Və sən Qur'an-ı Kerimi oxuyanda Allahın danışdığı sözləri oxuyursan. Allahın söylədiyi sözləri oxuyursan. Eləcə də insanlara xeyir, yaxşı işlər görməyi tövsiyə eləmək danışığında xeyir, yaxşı işlər görməyə tövsiyə eləmək var. Həmçinin insanları günahdan və haram işlərdən çəkindirmək. Bu da xeyri danışıqdır. Allah Resulü Muhammed s.ə.v. deyir ki, bunların hər birinə görə insan sədəqə vermiş kimi savab və mükafat qazanır. İnsanlara faydalı elm öyrətmək, faydalı, gözəl, ahirəti üçün, dünyası üçün elm öyrətmək, həmçinin iki küsünün arasını barışdırmaq, insanların arasını islah eləmək, hamısı dəyərli qardaşlarım Allaha razı qalacağı xeyirli sözlərdir. Yəni, kim Allaha və ahirət günə inanır, ya xeyir danışsın, ya da sublal olsun. Yəni, kim Allaha və ahirət günə inanırsa, ya Allahın razı qalacağı söz danışsın, ya da heç danışmasın. Allah subhanahu wa ta'ala buyurur, لَا خَيْرَ فِي كَثِيرٍ مِنْ نَجْوَاهُمْ O insanların danışırlarının çoxusunda xeyir yoxdur. İllə, sonra istisna edeyim. Xeyir olan danışıqları bizə öyrədir. Mən əmara bir sadəqətin. O danışıq ki, sədəqə verməyi, köməklik eləməyi, əl tutmağı tövsiyə edirsə, o danışıq xeyri danışıqdır. Qardaş gəlir məsələn, deyir ki, filan qardaşımızın, filan bacımızın, filan kəsib ailənin ehtiyacı var, gəlin köməklik eləyənə, bu danışıq xeyri danışıqdır. Əv mə'rufin, yaxud da yaxşı işlər görməyi tövsiyə edən danışıq. Faydalı ilim öyrətmək. İnsan məsələn dəst namazı bilmir, namazı bilmir, öyrədirsə, yaxşı sözlər danışmaq. Əv islahın beynənləs. Yaxud da iki insanların arasını düzəldib, islah edib, barışdırmaq. Və mən yəfəl dəlikə bitiqa əmərdati illəhi fəsəvfə nüqtihi əcrə azimə. Kim bunları Allahın razılığını qazanmaq üçün edərsə, biz ona, demək, əzəmətli mükafatlar verərik. Bu ayə Nisa surəsi 114-cü ayədir. Dəyərli qardaşlarım, İnsanda danışmaq görürsən ki, onu çox da ağır deyil. Aydındır. وَالْكَلَامُ لَا يُكَلِّفُ كَثِيرًا Danışmaq çox da insanda ağır deyil. Ona görə dil yorulmur axı. Sümüyü yox, əzələsi yox, onurğası yox ki, o qalxıb düşəndə yorulsun. Yorulmur. Və dəyərli qardaşlar, ona görə də danışıq, bax bu, demək, gözəl minvalda olmalıdır. Namaz qılmaq, oruç tutmaq, aydındır. Quran oxumaq, hamısı. Gözəl söz mü danışmaq istəyirsən? Otur namazın sözlərini əvvəldən axıra qədər oxu. İş görəndə, bağda işləyəndə, aydındır. Bildiyi surələri oxu. Gözəl sözlər zikr elə. Və insan həqiqətən danışmağı, şeyx buyurur ki, yəni xeyir danışmağı, فَتَسْتَطِيعُ أَنْ تَقُولَ خَيْرًا وَأَنْ تَجَالِسٌ Oturanda da xeyir, gözəl sözlər danışa bilərsən. وَأَنْ تَمُطَّجِعُنْ Uzanan halda da gözəl xeyri sözlə danışa bilərsən. Əv rakibin, yaxud da minidə gedərkən, əv məşin, yaxud da demək, yolla piyada gedərkən.
فالبدن يتعب عن الطاعة. İnsan bəzən görürsən ki, itaətlərdən yorulur. Məsələn, namazdan yorulur, orucdan yorulur, həc və ümrədən yorulur. Ləkinnən lisanu lə yad'abu anil kəlami. Amma dil danışmaqdan yorulmur. Fəşğilhu bimə yufidukə. Elə isə o dili sənə fayda verən şeylər ilə məşğul et. Sənə fayda verən şeylər ilə məşğul et. Kişi gəlir, deyir, ya Rasulallah, İslamın ibadətləri mənə biraz ağır gəldi. Elə bir əməl söylə ki, o əməl səbəbi ilə qalan o bir ibadətlər mənə rahat və asan olsun. Allah Rasulü Muhammed s.ə.v. dinin Allaha zikr etməklə islah və nəm qalsın. Din Allaha zikr etməklə islah və nəm qalanda namaz da rahat olur, oruc da rahat olur, cihad da, həc də, ümrə də, sədəqə də hamısı. Əgər dil yaxşı söz danışır, amma dil pis söz danışırsa Allah qorusun, demək o biri ibadətlər də ağır və çətin olur. Əziz qardaşlar, burada kifayətlənəyin. Demək, biz öyrəndik Allaha və axirət gününə inanmaq nə deməkdir? İmanın tərifin, onun əsasların, onun şöbələrin, onun xüsusiyyətlərin, onun artıb və azalmağını öyrəndik. Öyrəndik ki, xeyir danışmaq nə deməkdir? Və xeyir danışmağın faydası, mükafatı nədir? Və xeyrin əksin danışmağın isə şərri və əzabı nədir? İnşallah qarşıdakı mövzumuz isə xeyir danışa bilmirsənsə onda sus və lal ol. Bəzən susmağın belə nə qədər mükafatları var. Allah subhanahu taala susmağa, yəni dini qoruyub, saxlayıb, ona ağalıq eləmək, elə mükafatlar verib ki, biz inşallah bunları Allahın müvəffəqiyyəti ilə öyrənəcəyik. Allah taala hər birimizi eşidib, başa düşüb, faydalanan, ən gözəlinə tabi olan qullarından etsin. Allah taala bizim bu elm məclisimizə bərəkət versin, həmişə bizi xeyir faydalar üzərində birləşdirsin. Allah taala qardaşımızdan, onun malından, mülkündən, evindən, eşiyindən bərəkətli xeyir eləsin, ondan razı olsun, ailəsinə, övladlarına salih, gözəl həyat yaşamağı nəsib eləsin. Oca Allah həmişə bizi gözəl, xeyirli məclislərə cəm eləyib toplasın. O sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi və səlləmə təslimən kəfira ilə yevmiddin.